il bundan qabaq bir cinayət baş verdi ki, biz deyirik ki, biz o ilə barışmayacaq. Deyirlər, oldu da getdi. Yox, oldu getdi, yox. İmam öldürdülər, bəşəriyyətə xəyanət elədilər. Bizim məzhəb, bizim məktəb sinəsini verdi qabağa. Dedi, nə vaxta qədər ki, Hüseynin düşüncəsi, Hüseynin dəyərləri dünyaya hakim olmayınca biz sakit olmayacaq. Vəssalam. Biz onun qəbrini boş buraxmayacaq. Hey, axşırlar qəbrinə gəlirlər. Səs, küy, ziyarət, əzadarlıq. Nə vaxt sakitləşəcəksiniz? O vaxt sakitləşəcək ki, Hüseyn qələbə çalsın. İmam Hüseynin qisası kimdən alınacaq? Şimrdə ölüb, Yeziddə ölüb, İbn Ziyad da çoxdan cəhənnəmə vasil olublar. İndi qisas kimdən alınacaq? Çünki bu şəxsi dava deyildi, Hüseyn Yezid davası deyildi. Bu Hüseynli ilə Yezidliyin davası idi. Hüseynli Yezidliyə qələbə çalmayanacaq, biz sakitləşməyəcəyik. Və bizim məzhəb, bizim məktəb bütün dünyanın boynuna haqq qoyur bunu diri saxlamaqla. Bu bilirsiniz nə zaman bilinəcək ki, biz nə böyük haqq qoymuşuq insanların boynuna. O zamanki insanlar Hüseynin əqidəsinin sayəsində xoşbəxt olacaqlar. Deyəcəklər, nə yaxşı ki, siz qoymadınız, bu unudulsun, bu yaddan çıxsın. Artıq milyonlar onu tanımağa başlayıb və bu bir müjdəçidir, nəyinsə xəbərdarlığıdır ki, bəşəriyyətin ağ günləri başlamalıdır, başlayır. Dünya dini, insanlığı Hüseyn vasitəsilə tanınacaq. Biz dünyaya sübut eləmək istəyirik ki, Hüseyn özü üçün yox, sizin üçün, Avropalı üçün, Asiyalı üçün, dünyanın hər yerində yaşayan hər tək insan üçün canından keçdi və o hamıya məxsusdur. Bütün bəşəriyyət üçün bir dəyərdir. Hüseyni nə bir dinlə, nə bir millətlə, nə bir məzhəblə məhdudlaşdırmaq olmaz. Hüseyn insanlığın xilaskarıdır. Onun şəhadəti tarix deyil, oldu bitdi deyil. Bu davam eləyir, davam eləyəcək və ta o vaxta qədər ki, İmam Hüseyn dünyaya tanıtdırılsın. İnnəl Hüseyn, sözümü bitirirəm. Misbahul huda və səfinətün nəca. Peyğəmbər nə gözəl buyurub. Hüseyn hidayət çırağı və nicat gəmisidir. Şükür olsun Allaha ki, biz bu hidayət çırağının ətrafına toplaşmışıq. Biz onların şad günündə şadıq, qəmli günlərində qəmliyik. Biz elə bir insanlar seçmişik özümüzə öndərliyə, rəhbərliyə ki, onlar bizim baş ucalığımızdır. Onlar insanlıq uğrunda fəda olan şəxsiyyətlərdir və şükür Allaha ki, onların məhəbbəti, eşqi bizim qəlbimizə daxil.